Burada çəkməyin. Bunu düşün. Siz bir dəqiqə. Aç, sən nə isə dansasan? Gəlsənsən? Ağlı başındadır. Mətbuat işçisi, amma kimə mətbuat işçisi? Mənim Nurlan qəhrəmanlıq. Zəhmət olmasa aşağı çəkərdiniz, problem yoxdur. Vətəndaşın şikayəti var, şikayətini çəkin. Mənə niyə latırsınız? Sizə kim ixtiyar verir ki? Yox, sizə kim ixtiyar verir ki, mənim telefonu mənimdən alırsınız? Sizdə heç kim telefon alır. Sizə kim ixtiyar verir? Ucar rayon sakini İlqar Məmmədov övladının universitetdən qovulmaq təhlükəsində olduğunu deyərək bunda Ucar rayon Gənclər Mərkəzini günahlandırır. Şikayətçinin sözünə görə 2018-ci ildə Gəncə Texnologiya Universitetinin tələbəsi olan oğlu təhsil haqqını ödəyə bilmədiyi üçün sosial şəbəkədə insanlardan yardım istəyib. Bu zaman bir sahibkar tələbənin təhsil haqqını ödəmək istədiyini bildirsə də, məsələdən xəbər tutan Ucar rayon Gənclər Mərkəzi İlqar Əhmədov Azərbaycan Respublikası prezidenti yanında Gənclər Fondunun pulu ödəməyi öz üzərlərinə götürdüyünü bildirərək başqasının yardım almağa ehtiyacı olmadığını bildirib. Daha sonra isə Gənclər Mərkəzi pul ödəməkdən imtina edib. İlqar Əhmədov həmçinin Ucar rayon Gənclər Mərkəzi müdirinin oğlunun işini həll etmək üçün ondan 1000 manat rüşvət istədiyini də iddia edir. Mən evladımı ötəyə gəlmişəm. Ona görə ki, mənim 2012-ci ildə evladım mən üniversitə daxil olub. Texnologiya, Gəncə Texnologiya Universitetinə daxil olub. Mən bəzi səbəblərdən mən pulu ödəyə bilmədim. Bəli. 2018-ci ildə fevralın 1-də uşağımı məktəbdən qovdular. Uşaq internetə saytlara verildi, köməkli edir. Azərbaycanın Amerikada şirkətində işləyən zəng eləcək uşaqla köməkdə. Ucar rayon Gənclər Mərkəzi müdürü Əhliman müəllim çağırdı mənim ki, sənin uşağın bizim rayonun fəxridir. Ucar rayonlar üzrə Xəmsənin qalibi olur. Olimpiyadanın qalibi olur. Sənin uşağı biz oxudacaq. Gənclər fondu oxudacaq. 1000 manat həmən o sahibkar pul göndərmişdir. Gənclər fondu ikisi Ramil adında şəxs. Getdi Gəncəyə, qoymadı o adamı pul ödəməyə. Pirim müəllim, Texnologiya Universitetinin şöbə müdürü, Pirim müəllimə dedi ki, o pulu qəbul eləməyin, amir, qalan pulu, oradan. Bu uşağı bizə oxudacaq. 2018-də Allah atırlar, nə olmasa mənim uşağımı oxutmadılar. Mən şikayət edəndə təhsil haqqını keçən il ödəmədilər. Dedilər ki, texniki səhv olub, uşaq cavab verilib, bu sənəd gətirilib, bir bahanə ilə. Gələn arxain ol, 100%. Deyirlər, özüm 8 dəfə Gəncəyə getmişəm. 8 dəfə. Gəncə şəhərinə sənəd düzəltmişəm, bütün sənədləri düzəltmişəm. Əhlim Ucar rayon Gənclər Mərkəzi dedilər. Gəldim Əhliman müəllimə dedim ki, bütün sənədləri vermişəm. Nə lazımdır deyim, sonra bəhanə eləmə. Məni aldatma. Deyir ki, 1000 manat pul lazımdır, Gənclər fondu ikisi ramilədir, həmən ramilə. Dedim, mən sizə müraciət eləməmişəm, siz məni güclə gətirmişsiniz bura. Sonra gətirmişsən, deyirsən, uşağı oxudan, mində deyirsən, 1000 manat pul lazımdır. Sonra getdim onun qəbuluna, dedim, zarafa deyirəm. Özüm zarafa deyirəm, sənə çoxu deyirəm, avqusun 19-dan sonra sənə ödənişini ödəmişək. Arxain o, üç var. İndi məlum, ödənişim bu yıl da ödəmədilər. Uşağımı da məktəbdən qovurlar. Mənim uşağımı, oxuyan uşaqlar hamısı diploma alır. Bax, qalmışam pis vəziyyətdir. Bax, onu deyir ki, sosial, mənə kağıt demirlər. Mən zəng gəldim bura, deyir, sosial yardımdan kağıt götürməz. Məsələ ilə bağlı qarşı tərəfin mövqeyini almaq istəsək də mövqe bildirməkdən imtina etdilər.